Neftçi, bu ad Azərbaycan futbol tarixində ən önəmli adlardan biridir. SSR çempionatında bizi təmsil etmiş, komandaya həmin zamanlar bütün ölkə azarkeşliyi edirdi. Elə sözü gedən dövrü yaxşı xatırlayan fanatlar Rafiq Əlizadənin də oyununu görüb və ya sadəcə adını eşidib. Rafiq Əlizadə kariyerasına Bakının başqa bir klubunda başlayıb. Onun ilk klubu Lokomotiv olub. Lakin cəmi bir il sonra 1967-ci ildə Əlizadə Neftçinin yolunu tutur. Onun debütü Çiləbinsk Lokomotivi ilə kubok qarşılaşmasına təsadüf edib. Rafiq Əlizadə həmin görüşdə elə ilk maçdaca gol vurmağa müəssər olub. 18 yaşlı futbolçu üçün hər şey hələ təzə başlayırdı. Növbəti mövsümdən gənc Rafiq əsas heyət üzvünə çevrilmişdi. Ona Neftçiyə Əhməd Ələsgərov gətirmişdi. Ələsgərov daha sonra Odessa Çernomoritsinə rəhbərlik etməyə başladı. Elə həmin il Rafiq Əlizadəni əskərliyə aparırlar. Ordu sıralarında olan futbolçu əskər çəkmələrinin narahat olduğunu söyləmişdi. Təbii ki, Butsdan əskər çəkməsinə keçmək elə də rahat deyil. Bir il sonra 1974-cü ildə isə Əhməd Ələsgərovun Çernomerits Odessası UEFA kubokuna vəsiqə qazandı. Heyəti gücləndirmək lazım idi. Bu zaman Əhməd Ələsgərovun ağlına Rafiq Əlizadə gəldi. Təcrübəli mütəxəssis onu heyətə cəlb etdi. Odessa təmsilçisi Avrokuboklarda debüt görüşündə İtaliyana məşhur Lazio klubu ilə qarşılaşıb. Bu maçda Çernomorits 1-0 hesablı qələbə qazanır. Görüşün iştirakçılarından biri də Rafiq Əlizadə idi. Beləliklə, o UEFA kubokunda forma geyinmiş ilk Azərbaycanlı futbolçuya çevrilir. Daha sonra yenidən Neftçiyə qayıtmış Rafiq Əlizadə 1982-ci ilədək ağ-qaraların formasını geyinib. Futbolçu kariyerasını 89-cu ildə Bakının Termist klubunda 6 oyun keçirməklə başa vurub. Rafiq Əlizadə futzalla da məşğul olub. O, SSR futzal yığmasında 2 oyun keçirib. Maraqlıdır ki, SSR futzal yığması 1991-ci ildə yaranıb. İlk oyundan cəmi 8 ay sonra Sovet İttifaqı dağılıb. Rafiq Əlizadə daha sonra Rusiyanın futzal yığmasında köməkçi məşqçi kimi çalışıb. O, Rusiya yığmasının ilk və hələ ki sonuncu Avropa çempionluğunu əldə etməsində mühüm rol oynayıb. Rafiq Əlizadə 2021-ci ilin yanvarında 71 yaşında dünyasını dəyişib.